Və başlayırıq nəyə? Bu günləri bir oyun düzəldəcək sizlə. Amma bu oyun necə olacaq? HTML, CSS, JavaScript-ni istifadə edəcək. Deməli, bu oyunun içərisində ilk olaraq biz assetləri necə tapırıq və hansı formada assetləri idarə edirik, onu göstərəcəm. Və əsas məsələ oyundakı obyektləri HTML-in DOM-ları vasitəsilə necə hərəkətə gətirə bilərik və JavaScript-lə necə obyektlər kodlaya bilərik. Aydın, bunu göstərəcəm. Bunun üçün ilk olaraq mən sizə bir-iki sayt göstərəcəm. Deməli, bu saytlardan biri, mən hətta bizim qrupu açım, qrupa linklərini göndərəcəm. Bu oyun assetlərini, əslində bu sayt pulludur, ödənişlidir. Sadəcə olaraq, belə deyim də, ödənişsiz bəzi, yəni tam bütün assetləri olmasa da bəzi assetləri, yəni dərs məqsədi ilə bəzi assetləri götürmək olur. Amma dərs məqsədi ilə. Aydın mı? Çünki bunu siz production-a çıxarsa çox böyük ehtimal orada problemlər yaşayacaqsınız ki, tutaq ki, bizim, belə deyim də, bu kontentləri izinsiz istifadə etmək üçün. Amma dərs məqsədi ilə götürə bilirik, çünki özləri də müəyyən hissəni free olaraq paylaşıblar. Deməli, linki göndərirəm sizə. İlk olaraq linki qrupa göndərin. Bu birinci oyun assetlərini götürəcəyimiz yerdir. Misal, bizim burada nəyimiz var? Bizim burada bir dənə ninjamız var. Fərz edək bir dənə ninjamız olsun. Bu ninjamız hərəkət edəsin. Əslində ninja da qoya bilər. Hə, tam ninja olsun elə. De bu ninja. Bu ninjanın hərəkət, görürsüz burada, ninjanın bir neçə şeyləri var. Baxın, hücum assetləri var, hərəkət assetləri var. Aydındır mı? İndi mən ninjanın qaçış, bir dənə ninja düzəldəcəm və o ninja qaçacaq. Belə deyim də, başlayacaq hərəkət eləməyə də, yəni sola vuranda, sağa vuranda və s. Deməli, bunu götürmək üçün sağ klik, üst böyüdürəm, amma qeydiyyat olmuram. Sağ klik eləyirəm, burada copy image var. Görürsüz burada. Copy image. Nerede? Copy image adres var. Bir de copy image var. Mən copy image eləyirəm. İmeci kopyaladım. Gəlirəm. Onun arxa fonu bizə ağ formada verilib. Gəlirəm bura. BC remove. Background'un remove eləyən bir dənə site var burada. Nədir belə? Hə. BC remove. Tamam. Background remove. Remove background. Görürsüz. Bu sayta girirəm. Bu sayta girdikdən sonra görürsünüz burada upload foto var. Bura Ctrl V eləyirəm, yapışdırıram. Bax, burada indi background'ı siləndə problem eləyə bilir bəzən. Onda problem eləməsin deyə nə edirik adətən? Bunu mən götürürəm ilk olaraq online paint atıram. Yazıram online paint. Bəzən baxın, bura atanda deyir ki, sən bu şəkli götürə bilməzsən. Çünki şeyə görə də o Ben baxır ki, bilmişim. kopyalamışıq. Online paint. CS Paint var burada. Baxın, atıram bura ilk olaraq. Okay. Yapışdırdım bura. Görürsüz? Bura yapışdırdıqdan Ben. sonra Ctrl S eləyirəm. Bunu ilk olaraq o SKAM terimə save eləyirəm. Ninja. Ninja deyə. Save elədim. Gəldi, düşdü mənim SKAM terimə. Baxın. Download-a girə. Download. Görürsüz buradadır. Amma bunun arxa fonu ağdı. Mən ilk olaraq arxa fonu siləcəm. Okey mi? Arxa fonu Evet. silmək üçün artıq mən bunu Paint-dən save elədiyim üçün bu. Bunu əgər problem eləsəydi, belə deyək də, Kompüterde silə işleyecekti. biləcəkdi. Nə edirəm? Plusa vururam aşağıdan. Və yaxud da geri getsəm, burada upload düyməsi var. Upload düyməsinə vursam, gəlirəm download-dan, həmən o ninjanı seçirəm. Arxa fonunu silirəm ki, transparent olsun. Okey, sildim mi arxa fonu? Sonra download eləyirəm. Artıq yeni ninjanın yeni şəkli. Baxın, ninja remove background preview. Və köhnəni silirəm, təzəni özüm üçün saxlayacağım. Yazıram bura nə? Ninja. Ninja. Tre 1. Okey. Çünki bir neçədən ola bilər. Ona görə tre 1 yazıram. Tamam, bunu bağladıq. Artıq burada digər assetlər də var. İndi lazım olsa axtarış edib tapa da bilərsiniz və s. İndi mənə bir dənə lazımdır platform. Yəni belə deyim də, baxın, buradakı kimi bir qaça biləcəyim ərazi. Ona adətən Arka plan. arxa plan, bəli, arxa plan lazımdır ki mənə. Həmin o arxa plan mənim ninjam daha doğrusu hərəkət edəsin və eyni zamanda arxa planda da nəsə başqa əməliyyatlar apara bilim. Baxın, burada arxa planlar var. Və yaxud da burada belə eləyə bilərəm. Game. Background. Oyun backgroundları. Deyə burada var bir çox şeylər. Misal, bu nədir? Maraqlı bir şey oxşayır. Bunu götürüb istifadə eləyə bilərik. Arxa plan olaraq.
Gəlirəm. Copy, save image yazı eləyə bilərəm ya da copy image eləyərəm. Gəlirəm yenə paint-ə. DS Paint. Bu arada bunu yapışdıraq bura. Sonra buradan CS Paint də kopyalayaq. Onu da qrupa göndərirəm. Background Remover da. Background Onu bilirəm müəllim. Remove. Bunu da hər İhtiyac ehtimal yoxdur. göndərim. Ha, Qrupa tamam. qoyulsun bir yerdən. Tamam. Okey. Bağladıq, bağladıq, bağladıq. Hal-hazırda başqa şeyə ehtiyac yoxdur. Ha, bu arada oyunlarla bağlı mənim başqa save elədiyim saytlar da var. Ola bilsin bir yer işinizə yaramasa digər yerdən götürə bilərsiniz. Misal üçün burada menyular var. Oyun menyuları. Görürsünüz, bunları istifadə edə bilərsiniz. Vektor şəklində görürsünüz, bu progress barlar və sair və ilaxır. Burada çoxlu menyular var. Bunu da göndərim qrupa. Sonra başqa nə var? Başqa misal bəzən olur mən özüm şey eləyirəm belə deyək də oyun personajı hazırlamalı olurum. Pinterest-i görək nədir? Ha burada baxın oyuna setləri mən qeyd eləmişəm. Bu şeydir, ərazilərdir, ehtiyacınız ola bilər. Pinterest vasitəsilə də götürə bilərsiniz. Başqa görürsüz aşağıda başqa şeylər də var. O bayaqki ərazi demişdi. Ağac falan. İndi nə qədər böyük oyun yazacağımızdan asılıdır o. Sonra burada bir də şey var. Bu nədir? Pixel app oyun personajlarını özünüz yaratmağınız üçündür. Yəni çəkebilirsiniz burada. Çəkdikdən sonra add eləyə bilirik. Baxın, fikir verin. Burada Hı. uje animasiya falan hazırlayırdı o. Aydındır. Okey mi? Evet. Yəni bunu da linkini göndərim. Ola bilsin ki, ihtiyacı ola bilər. Bəzən olur. Biz özümüz oyun düzəltmək istəyirik. Kiminsə belə deyim, öz personajlarımızı seçmək üçün istifadə edə biliriz. Çox maraqlı şeydir. Necə deyim? Proqramdır. Okey. İndi keçək. Əlimizdə ninjamız var. Və background'umuzu götürmədik. Google'dan yazsaq olsun. Background hələ ki adi rəng qoyarıq. Sonra şey deyərik. Background qoyarıq oraya. Biz də bunu, baxın bu hissəni, çəkmək üçün ilk olaraq deməli proyektimizi yaratmalıyam. Yazıram Ninja Game. Ninja Game. Və Visual Studio-nu açıram. Buradan yerləşdirirəm. Deməli içəridə nə edirəm? İlk olaraq image yaradıram. Qovluq olaraq. Sonra image'dan sonra yaradıram JavaScript. JavaScript'tan sonra yaradıram CSS. CSS'den sonra index nokta HTML. Çünki mənim bir HTML səhnəsinə ihtiyacım var. Və index HTML yaratdıqdan sonra keçək, deməli background image background image yox deyim oyun background'u maraqlı bir şey oxşadı görək bu olsun ya olsun bu maraqlı bir şey oxşadı olsun mu? Bu da olabilir, o da olabilir. Bu daha yaxşıdır. Mən eləcəm. Save eləyirəm. Save Müəllim, bunu yazdı tutaq ki, hər şeyin. Bunu back-end-də olmalıdır. image-əs. Backend, o baxır sizin Evet. yazdığınız oyuna. Eğer oyun backend-e ihtiyacı duyursa olmalıdır. Yox, backend-e ihtiyacı duymursa mesela bizim oyunumuz sadece tek adam özü için oynayacak. Tutaq ki, bazası zadı olmayacak. İhtiyacı yoxdur backend-e. Artıq onu biz production-a çıxarda bilərik. Aydın O da. necə çıxarılır, müəllim? Production'a çıxartmaq üçün sizin ya bir hostingimiz olmalıdır ya da ki Git üzərindən bunu production'a çıxarda bilərsiniz. Git. Git. GitHub.
Baxın, kitabın içərisində misal üçün özünüzə proyekt yaradıb. Buradan deyə bilərsiniz. Tutaq ki, nədir? Ninja. Ninja.kitab.com. Baxın, hal-hazırda belə oyun yoxdur, düzdür. GitHub sizə HTML, CSS, JavaScript yaratmaq üçün, daha doğrusu IO. Tamam, yox, IO. GitHub sizə HTML, CSS, JavaScript paylaşmaq üçün şey verir. Belə deyim də, xidmət verir. İstəsəz burada və yaxud da istəsəz hər hansı bir yerdən, misal üçün mənim tövsiyə edirəm, əgər test üçün edir, sizə sıfır web host var. Host. Sıfır web hostingdən də akkaunt açıb eləyə bilərsiniz. Bunu düzəldə istəsəz, vaxtımız olsa göstərir, olmasa növbəti dərsdə yadmasalarsa sizə göstərərəm necə eləmək olar. Tamam. Kim? Tamam. Bağlayaq. İndi keçək. Bu hissiyat. İndi oyunlarımızın asetlərini mən götürəcəm. Deməli, bura nə yazıram? Background, BG. JPEG. Açdım Ninja'nı. Keçdim bunun imajinin içərisinə. Və indi mən bu arada Ninja'nın digər elementlərinə də ihtiyacım olacaq. Bak. Daha yaxşı olar ki, burada bir dənə bir şey deyim. Daha yaxşı olar ki, burada neçə dənədir? 6 dənədir də görürsünüz Ninja'nın hərəkəti. Fikir verirsiniz. Evet. Mən bunu çoxaltmağı istəyirəm. 2, 3, 4, 5, 6. Və Ninja'nı bir dənə qovluğa yığmaq istəyirəm. Bunu çoxaltmaqda məqsəd İndi verməliyim. göstərim. Çünki bunlar mənə, mən Canvas istifadə etməyəcəm axı burada. Düzdür. Bunların hər bir addımının şəklinə ihtiyacım var mənim. Ya da mən bunu şeylə eləməliyəm. Nədir bu? Position-lar eləmək olur. Yox. Background-dan eləməliyəm. İki yolum var da. Ya background-dan eləməliyəm bunu, ya da ki, belə deyək də, əlimlə, adi halda eləməliyəm. Aydındır? Deməli, bir də burada mənim onun inşanın adi durmuş vəziyyətinə ihtiyacım var. Bir yerdə durmuş, yəni sakit, sabit bir yerdə durmuş vəziyyətinə ihtiyacım var. Onu da göstərim. Çünki başlayanda oyun bu bir yerdən başlayacaq da. Aydın mı? Değil mi? Misal burada bu da bunun birinci şəklini götürmək olar. Görürsünüz, durub və başlayır hərəkəti başlayanda artıq şey eləyəcək. Copy image. Background. Remove. Getdim, yapışdırdım bura. Silsin. Okey, sildi. Download. Tamam. Və keçdim, əlavə elədim bura. Bu da oldu sıfır. Ninja'nın sıfırıncı şekli. İndi neyini? Bunu bir dənə də kopyalayıb geri atıram. Burada qalsın. Bunları istifadə eləməyəcəm. Bunlar base şəkillərdir. Hal-hazırda sadəcə istifadə elədiyim bunun öz şəklidir. Deməli, neyini? Böyüdürəm. Buna deyirəm sıfır. Sıfır. Buna deyirəm bir. Buna deyirəm iki. Buna deyirəm 3. Buna deyirəm 4. Buna deyirəm 5. Və buna da deyirəm 6. Okey. 6 dənə, çünki mənim orada 6 dənə setim var da. Doğrudur. Evet. İndi nə edəcəm? GIMP deyilən bir proqramımız var idi bizim. Yadınızdadır. Kim? Şəkilləri falan kəsmək üçün istifadə etdiyimiz proqram idi. Yok Qaçılsın. yazmayacağım. De bu proqram. Yadınızdadır Yok yazmayacağım. bu. Bu proqramı internetdən yükləyə bilərsiniz. Onu da göstərim. Onu da. GIMP. Download. Windows-da sizdə düzdür. Ben. De buradan yükləyə bilərsiniz. Windows çıxacaq. Oradan yükləyə bilərsiniz. Bunu da Tamam. göndərəm grupa. Okey. Bununla ne edirik? İndi göstereceğim kimi şekilleri açarak değiştirip üzerinde işleyebiliriz. Deməli, bu proqramı açtım. Okey. Şekili götürüp birbaşa bunun içerisine de atabilirim. Şekillerde de. Şöyle.
Bir dəqiqə, bunu da sakitlik edib Open with. Open with GIMP. Olsun, problem deyil. Birbaşa ata bilmədim, ona görə bu formada elədim. Baxın, bu Photoshop kimi bir proqramdır. Photoshop kimi bir proqramdır. Aydındır mı? Demə bu Evet. sıfırıncıdır. Görürsünüz. Burada bunun kəsmək üçün lazım olan şey var. Belə deyim də. Tool. Aletler. Aleti var. Bildiğimiz Photoshop kimidir. Photoshop'ta məlumatınız varsa bundan da məlumatınız olacaq çox böyük ihtimal. Demə nə elədi? Kəsdi bunu. İki dəfə klik elədi. Ctrl E eləyirəm. Ctrl E. Export eləyir və export vururam. Replace elədim, üzərinə yazdı. Export artıq mənim bu ninja şəklim bu formada oldu. İkinci, bu hansıdır? Bu şəklin adı nədir? Baxın, bu şəkil mənim artıq birinci şəklimdir. Aydın mı? Birinci şəklimdir və bunu buradan axıra qədər kəsməliyəm. Deməli, birinci bu. Tamam. Okey. Kəsdi. Sonra ikincini kəsirəm. Qaçma animasiyası da görürsünüz. İkincini kəsirəm. Bunu bu arada Canvas olsaydı, Canvas'dan birbaşa JavaScript'e kəstirəcəkdik. Yəni bir şəkil atacaqdı. Yəni növbət dərsimizdə biz onu göstərərik. Sonra üçüncünü kəsirəm. Qılınc biraz çöldə qalıb. Onu düzəltdim, bunu düzəltdim və ayağın altına biraz şey qoydum. Yuxarıdan biraz sıxdım aşağı. Demə bura. Baxalım. Tamam. Sonra dördüncünü kəsirəm. Burada biraz oynamaları olur. Adətən bu indi düzəldəcəyimiz belə deyim də stildəki oyunlarda. Niyə də oynamaları olur? Səbəbini deyim. Çünki biz burada çox incə hesablamalar apara bilmirik. Normalde bunu bizim grafik dizaynerlərimiz olur. Grafik dizaynerlərimiz bunu özləri kəsib bizə verir. Aydındır mı? Ama hal-hazırda olmadığına göre biz mecburuz ki bunu belə deyim de biraz kobud kəsirik. Daha hal-hazırda elədiyimiz işi. Aydın da. Tak, bunu biraz buradan götürdü. Biraz buradan götürdü. Özünüz de eləyə bilərsiniz bu arada. Eğer vaxtınız varsa. Şimdi ben esas vaxtı ekonomi eləmək için biraz şey eləyirəm. Belə deyim de sürətli formada elədim. Və axırıncı. Burada baxmalı olduğumuz məsələ şəklin ölçüsüdür. Hər bir şəklin hündürlüyü və uzunluğu və hündürlüyü eyni olmalıdır. Aydın mı? Okey. Tamam. Bəli. Bu mənim, baxın, ninjalarım. Birinci ninja. Ha, burada bu arada bunun ayağın altı, digərlərin ayağın altına baxın. Çox aşağıdandır digərlərin ayağın altı. Ama o birincidə məsafə çoxdur. Fikir verirsiniz, birincinin yaxşı kəsmə. Ona görə birincinin birdən belə eləyib. Tam yaxşı kəsin. Böyüdək biraz. Deməli, götürürəm buradan. Ayağın altından biraz kəsdim. Biraz arxadan kəsdim. Üzərinə klik elədim. Hatta belə eləyə bilərik. Deməli, hər birini yaddaşa verək. Export. Export. Birinci yetdi. Deməli, bağladıq. Export. Bağladıq. Export. Bağladıq. Export. Altısını da çıxartmalıyam. Əks halda problem çıxacaq.
Ümumiyyətlə oyun düzəldəndə oyunun ən belə deyim də yoran tərəfi şey demişəm insanın. Bu dizayn art tərəfi, sənət tərəfi. Art tərəfi oyunu həmişə, oyunun sənət tərəfi adamı həmişə yorur. Baxın, başladıq. Deməli, bu formadadır. Qaçmağa başlayanda, deməli, mən bu şəkilləri ardıcıl formada göstərsəm artıq qaçma animasiyası yarada bilirəm. Gördünüz mü? Aydın mı? Gelmem. Evet. İndi qaldı bunu kodlamaq. Bunu kodlamaq üçün bir də mənim background'um var da, düzdür mü? Baxın burada. Evet. Background'um. İndi keçirəm hara? Buna ehtiyacım olmayacaq yəqin ki, ona görə bağladım. Keçirəm bura. Ekranda mənim oyun ərazisi düzəltməliyəm. Oyun ərazisi düzəltmək üçün mənim ehtiyacım var. Deməli, bir dənə böyük bir kanvasa. Yəni əraziyə. Belə deyim də, arxa ekrana, screen-ə. Və bunu 3 hissəyə bölməliyəm. Birinci hissə bura. İkinci hissə yuxarı. Adətən yuxarıda buludlar falan olur, hərəkət eləyir. Baxın ora. Bravo. Və üçüncü hissə oyun ərazisi. Həmişə aşağı və yuxarı əksər halda sabit kalır. Əksər halda sabit kalır. Amma bunun orta hissəsi, oyun hissəsi başlayır dəyişməyə. Aydındır mı? Tamam. İndi background'umuza baxaq. Deməli, 3 hissə dedik də, düzdür mü? Bunu bağlayaq. Background'umuzu görək neçə hissəyə bölə bilirik. Image. Background'umuz əslində background'umuz özü də yəni götürün bunu. Əslində bölünüb burada. Bölünüb. Biz də bölə bilərik. Sadəcə gəlin bölməyəcəm. Bu dəfə bir dənə şey qoyacağım. Bir dənə background qoyacağım arxa tərəfə. Deməli, hələlik bu qalsın. Bunu kodlamağa çalışaq. Nida, enter. Yazıram oyun. Ninja. Ninja deyim. Və keçirəm link CSS. Nokta slash CSS-in içərisində style. Baxın burada bir şey də göstərim. Belə də başlaya bilərik biz. Nokta slash yazmayıb. Bu nədir? Həmişə ən başdan götürür. Aydın mı? Style Ben. nokta CSS. Yaddaşa verdik. Deyə bilərsiniz style CSS yoxdur. Bəli, yaradırıq. Style nokta CSS. JavaScript üçün də yenə app nokta CSS. Oy. App.js. Okey. İmecin içində ninjalar var vesaire ve bağladıq. 3 hissədən ibarət bir ekran düzəldici. Ona görə buranı bir dənə silirəm. Keçirəm. Go live eləyəm bunu. Go live. Mobil üzərinə fokuslanan bir oyun düzəldə bilərik biz. Ona görə mən belə eləyəcəm. Inspect eləyəcəm. Və fərz eləyirəm ki, mobildə bu ekranın sol tərəfi üzrə, yəni fırlan, rotate olunmuş hal, formada oynanılması üçündür. Aydın mı? Peki. Onun için eləyirəm. Rotate burada. Rotate etmək üçün ekranı şey var. Hissə var. Tamam. Buradan da konsol açıram və başlayıram kodlamağa. Refresh. Keçirəm bura. Başladıq. Deməli, 3 hissədən ibarət idi. Dedik, düzdür. Yuxarı hissə, orta hissə və aşağı hissə. Elə böləcəm header. Bunu klasla da eləyə bilərik. Adi formada da eləyə bilərik. Mən klasla eləyəcəm. Nokta header. Nokta header, nokta stolar. Header. Və orta section olsun. Section olsun. Aşağı hissədə footer olsun. Bir de indi oyunun içərisində navigator falan yerləşdirərik. Onu da götürüb header'dan sonra navigator falan qoyarıq. Deməli bu mənim oyun hissəm. Oyunumun ərazisi. Gəlirəm CSS-ə. İlk olaraq ulduzlayıram. Sonra header'ı yazıram. Header. Sonra yazıram. Deməli neyi? Section. Sonra yazıram nəyi? Foto.
Ve burada bir de body olur. Açayım. Demel body, header, section, footer. Bu arada ben buraya şeyi koşmadım. JavaScript'i. JavaScript'i de koşuram. Script. Src. Nokta slash. Ne? Nokta slash koymayabiliriz. Slash. JS'in içerisinde app nokta JS. Açayım. İlk olarak sıfırlamalarımızı aparırız. Sıfırlamalarda birinci nedir? Padding. Sıfır. Margin. Sıfır. Sonra keçiri demeli. Oyunda use select olmamalıdır. Yani neyse kopyalama olmamalıdır. Seçilmemeli. Necə? Bəli. Seçir. Bunu Seçilmez 2-3 dəfə klik edirik. O gedib seçir. Ona görə bunu mütləq yazırıq. Box sizing yazırıq. Border box, yani içeriden hesaplasın her şeyi borderin dahilinden. Bir de overflow yazırız, hidden, ama bunu comment alacak, ama oyunlarda overflow mütlak lazımdı. Aydın da. ben. Tamam. Getirip body'ye. Body'ye with veririm ve ne deyirəm? Deyirəm ki demeli with elədi yazdıq bura 100 VW. Yani var olan Bu hissenin. bir mesele olmaz ki. Zaten bunu götürmür o. Hayır, götürmür. Neyi vermese body içerisindeki content yer tutacak. Ama biz bunu hesaplayabilmeliyiz ya. Aydan da. Ben. Tamam. Hündürlüğü 100 Bir 100 ve h. Tamam. Bakın burada adeten oyunlarda bir de background verim sonra diyeceğim. Background color. Red. Adeten oyunlarda, bu arada onu diyeyim size, adeten oyunlarda konkret piksellerden işliyorlar. 30 piksel, 40 piksel vesaire formasında. Aydındı. Ama indi Ben. biz burada, bizim oyunumuz o kadar da geniş detallı oyun olmayacağı için bir ninja da hareket eder. Bir de fırsat elese karşısına o karşısına koyacağımız şey ninja'nın hareketini yazar klaslar üzerine. Karşısına koyacağımız o nöbet etapta kanvasına yazanda koyar. Oldu mu? Tamam. Burada bazı maniyeler vesaire koyabilir karşısına. O hiç. O nöbeti etapta. Kalı yığabilir vesaire. Header'ımıza bakıram. Header'ın hündürlüğü olarak 50 piksel düşünürüm ama hazırda. Uzunluk olarak var olduğu şeyi 100%'ını tutsun. 100%. Ve background olarak da tutsun. Demeli mavi. Blue olsun. Blue. 50 piksel çok oldu mu, az oldu mu olabilir. 100 piksel yazarım. Görey ne kadar da pis değil. Böyle 100 olsun. Demek bu böyle. Eyni şeyi footer için de eleyeceğim. Bir tane rengim başka eleyeceğim. Footer'da olsun green. Green. Peki görsüz ara boş kaldı. Fikir verirseniz. Section için de eyni şeyi yazacağım. Ama bura demeye pink yazırım. Çehrayı. Ama bu orta hisse var görürsüz bunu. Bura kalkulyatör Ben. yazacağım. Yazacağım ki 100 faiz sıkılsın. 100 piksel yukarıda da 100 piksel aşağıda da. Neçe? 3 piksel. 200 piksel. Bakın tamamen o ekrana yerleşti. Fikir verirsiniz. Görürsünüz bakın. Ben. Tamamen ekrana yerleşti. İndi hatta mesela aşağıya daha az yer verebiliriz. Misal için aşağıya 80 verir. Görün necə qalır. 80. Tamam. Burada da 180 yazıq. 180. Okey. Məncə belə də hardasa pis deyil. Mənə elə gəlir. Bu qalsın elə belə. Demək aşağıya 80 verdik. Yuxarıya 100 verdik. İndi ne inirik? İndi gəlirik bunun içerisine. Bizim oyun borderimiz esas budur. ID de veririm bura. ID. ID vermeyeyim, belə edeyim. Bu oyun borderimizin içinde bizim bir tane şəkilimiz duracak. Oyun dediğimiz şey nədir aslında? Şəkildir de. Aydın değil mi? Doğrudur. Evet. Ninjamız olacak. Ninja. Bakın ninjamız var. Ve bu ninja budur. İmecin içerisindeki ninja kovluğun içerisindeki sıfırıncı şekil. Sabit ninjadır. Görürsünüz. Aydın. Evet.
İndi mən burada belə bir şey eləyəcəm. Gələcəm. Mənə lazımdır bu aşağıda düz, aşağıya dursun. Okey. Evet. Aşağıya durması üçün bunu mən JavaScript-lə də yaza bilərəm. Amma Ninja deyilən hal-hazırda bir dənə klas yazacağam. Amma bu Ninja klası section-ın içində olacaq. Okey. Evet. Section-ın içərisindəki Ninja klası Ninja klasına mən deməli, bu arada bu ninja yox, buna personal adam da deyə bilər, amma hal-hazırda belə çox polimorfizma falan girməyəcəm. Varis alma olur da, məsəl üçün bir dənə mən obyekt düzəldirəm, adam, ninjanı adamdan törədirəm və ancaq ninjanın skillərini yükləyirəm ona. Hərəkət eləmək, qaçmaq eləmək artıq adamın skilləri olur. Aydındır? Sabahları əsgər kodlayanda eləyəndə de eynisini gətirib əsgərdən, belə deyim də, adamdan törədirəm, bir dənə əsgər yaradıram. Çünki adam nə olur? Burada varislik, klaslarda belə bir şey var da, bir dənə bir şey deyim, obyekt önümlü proqramlaşdırma belə bir şey var. Deməli, mənim bir dənə obyektim olur. Sonra onun bir də törəmə obyektləri olur. Aydın da, törəmə obyektlər, misal, mən ad əgər ninja, əsgər və həkim düzəldirəmsə, bunların hamısı adamdır, düzdür? Bunların hər biri qabağa gedə bilir, arxaya hərəkət edə bilir, yuxarı hərəkət edə bilir, aşağı hərəkət edə bilir, doğrudur? Deməli, mən onda nə etməliyəm? Bir dənə klas yazmalıyam. Bu klasa adam adını deməliyəm. Deməliyəm aşağı hərəkət et, yuxarı hərəkət et, sola hərəkət et və sağa hərəkət et. Aydın da, okey? Evet. Yəni və bütün hər birinə, həkimə də, əsgərə də və ninjaya da neyləyib bu adamın funksionallıqlarını ötürməliyəm. Sadəcə ninjanın əlavə funksionallıqlarını yaza bilərəm bura ki, deyərəm ki, bu ninja nədir? Qılıncı var. Bu əsgər nədir? Silahı var. Bu həkim nədir? Tutaq ki, dərmanı var. Aydındır? Evet. Yəni adamın funksionallıqlarını default olaraq yazıb onun üzərindən genişləndirmə apara bilərəm. Və oyun proqramlaşdırmada çox tətbiq olunur. Yəni ən populyar tətbiq olunan mexanizmlərdən biridir. Hətta burada təkcə adam yox, bəzən olur ki, 3-4 mərhələli varis alırsan. Tutaq ki, yazırsan bir dənə canlılar, nə bilim, canı var, bu canlının canı var, yaşadığı mühit var, rəngi var, nə bilim, bəzi şeylər var. Sonra canlılardan törədirsən adamlar, heyvanlar, aydın değil mi? Sonra Onu adamlar əlavə edirsiniz, elə bir ki, Bəli. Bir dənə təzələrdən. canlı yaradıram. Canlıya can falan qoymuşam axı, düzdür? Sonra ondan adamlar yaradıram. Adamın da canı var, heyvanın da canı var, düzdür? Adam da Hə. qaça bilir sola sağa, yuxarı aşağı, düzdür mü? Heyvan da qaça bilir sola sağa, yuxarı aşağı. Deməli mən nə elədim? Adam və heyvana bunu qoydum. Yəni belə deyim də, canlılardan törətdim. Bir də ola bilər ki, canlılarımız olar, vəbsə bu ağacdır. Aydındır. Ağacın da canı var. Məsəl üçün, mən ağacı kəsdimsə, ağac ölməlidir də, yəni yoxa çıxmalıdır da, düzdürmü? Hər hansı bir oyunda ağacı kəsilsə, ağac